Seyfin ağzı açıqdır, bülletin də çıxarılmışdı, yəni seyfdə bağlanmamışdı, öz iradını qızadını bildirdim. Siz bildirdiniz iradınızı, yoxsa başqa məşğuliyyətçilər ilə yaxud da müşahidə? Sonradan mənə qoşulanlar da oldu. Həmin insanlar qoşulanlar, təsdiq edirlər? Yəqin də, xanım da buradaydı, yəni səsimi eşidirdi. Elə bir sondaj vermişdi. Sizdən qabaq artıq seyfin ağzı açılmışdı. Yox, yox, mən gələndə mənim seyfim yanında açıldı. Prosto yoldaş iradını bildirəndə mən buradaydım. Yəni, hansı səbəbə görə məşvələtçi iradını bildirdi? Haqlı idi mi? Dedi ki, seyf açılıb, amma ondan qabaqki bir başqa məşvələtçi idi mi, müşahidəçi idi mi bilmirəm. Amma kim təmsil elədiyini də bilmirəm. O, gələn kimi elə çox böyük haykürs aldı. Hətta bildirişləri, bülsenləri saymaq filan istədi, qoymadılar. Amma ki, onun yəni bilirəm ki, təkidi ilə o açıldı. Və açıqlanan özümə də bildirilmişdi ki, saat 7-də burada olaq ki, bülsenlər bizim yanımızda sayılacaq. Ona görə mən saat 7-də gəldim ki, səçkidə, saat 8-də səçkə qatlar. Amma bültenlər sayılmadı. Yox, mən sayılmışdı, hamısı gördüm. Yəni, sizin gözünüzün önündə bültenlər sayıldı mı? Yəni, hamısı 100-100 qoyulmuşdu deyənə, biz də baxdıq da, yəni, ən azından sayı bilirik. Təxminə 100 kağız nə qədər edir. Baxın, məşvələtçilər ittiham irəli sürdürdülər ki, 8 tamam olmamış, seçki başlamamış, artıq qutu açılmışdı, yəni seyf açılmışdı. Bu haqda nə deyə bilərsiniz? Atam, Azad gəldi. Kimdi Azad? O da məşvələtçi idi, sənədin göstərdi. Əvvəlcə qutudan başladı. Ki, bu qutu olmaz, bu qutunu götürün. Əgər qutunu götürməsəz, nə bilim, seçkin keçməyinə icazə verməyəcək, nədir, nədir qutu? Bunu götürün. Nəsə gördüm, əl çəkmir, xanım da buradaydı. Dedim, yaxşı götürürəm, o məhv. Götürürəm, bu qutu dolandan sonra onu gətirib yenidən yerinə qoyacaq. Axı, siz qanunlarla idarə etməlisiniz, seçki şəffaflığı keçirilməlidir. Əgər bu insan sizə təzyiq göstərib, seçki başlamamışdan öncə qutunun açılmağını tələb eləyirsə, qanuna zid gəlirsə, siz niyə protokollaşdırıb, aqlaşdırıb polislərə çağırmadınız? Çünki o müddət ərzində bir dənə xanım idi burada. Yəni, sizin idarə üzvlərinizdən yox idi, kimsə katiblərinizdən. Bunlar da gəldilər. Yəni, ən azından aqlaşdıra bilərdilər də həmin insanlarla birgə. Yəni, demək istəyirəm, əvvəlcə qutudan başladı. Sonra qayıtdı ki, seyir, bültənlər hamı. Dedim, bültənlər seyirdədir. 8 tamam olmamış, seçki başlamamış. 8-i haradasa 20-25 dəqiqə. Seçki başlamamış artıq özü açdı, yoxsa siz açdınız? Mən açdım. Oca gördüm ki, bu çox yuxarıdan gedir. Məsəl üçün, mənim danışmağım... Dedim, açıram. Mütəssir, sən bültənlərə yaxın gəlmə. Açdım bültənlərə. Axı, o insanlardan əlavə burada nə qədər məşvərətçi müşahidəçilər var idi və özümüzün də əməkdaşlarımız var idi. Onların... Yox, biz onu tanımırıq deyəndə ki, mən tanımaq da istəmərəm qanunlarla. Əsas qanun nəyi tələb edir, onu icra olunmalıdır. Yəni, 8 tamam olmamış bir insanın təzyiqinə çəkinib bu seyfi açmağınız... Yox, seyfi indi qulaq asın, sizə bir söz edeyim. Buyurun. Bütün 8-ə qədər bütün, biz bütün işlərimizi görməliyik ki, 8 tamamda himni çaldırıb cəmaatı içəri buraxalım. Çünki 8-ə qədər biz bütün işlərimizi görməliyik. Qutular da bağlanmalıdır, nə bilim, bültenlər də sayılmalıdır. Bütün bunlar 8-ə qədər olmalıdır. 8-də biz açırıq. Mən 8-də təzədən bunları deyən mərəm ki, gəlin, cəmat deyən sürəm, mən burada bültən sayıram. Bildin, atan balası. Ona görə 8-ə qədər biz bütün işlərimizi tamamlayırıq.